Canlı yayındayıq, söz verdiyimiz kimi. Axşamınız xeyir. Və bugün də hədiyyə qazanmaq şansımız var. Bu, pul məbləği də ola bilər. Məncə elə pul məbləği yaxşıdır. Pul, gözləri nə istəyirlərsə alsın. Pul yaxşıdır, hə? Sizcə pul yaxşıdır, yoxsa hədiyyə olsun? Pul yaxşıdır məncə. Məncə də. Pul verək, yoxsa hədiyyə olsun? Birinci yazın görək, pul olsun, hədiyyə. Hədiyyə pul onsuz olacaq hədiyyə. Canlı yayımda. Pul yoxsa hədiyyə? Pul məbləği olsun. Nə olsun? Yoxsa hədiyyə? Axşamınız xeyir. Axşamınız xeyir olsun. Aha, bu da hə, mən qazandım. Nə qazanmaq istəyirsiniz, onu deyin. Pul yoxsa pul hədiyyə? Pul istəyirsiniz, yoxsa hədiyyə verək. Gözəl insanlar, çox sağ olun. Pul. Pul. Birinci yazan pul. Adı nə idi? Nərmin xanım. Biz indi giririk bir marketə. Burada bizim bir işimiz var. Göstərəcək çıxanda. Bilməsinlər hara girdiyimizi. Hara girdiyimizi bilməsinlər. Hoş gördük. Salam. Hoş gördük. Ne edirsiniz? Şöyle. Sütlendirik. 31.9 yalan. 31.9. Salam, necəsiz? Hoş gördük. Bura çox gözəl bir yerdir. Təzə bir market tapmışıq, Günayla. Bəs salam da, Günay səhərdən buradan çıxmaz da. Salam, mələk. Xoşunuz gəlir buradan. Pazarlıq ələmək. Salam, hoş gördük, necəsiz? Necədir bura, yaxşıdır? Əladır. Hər şey varmış burada. Nə qəşəng marketdir. Gedək bazarlıq eləməyə, ay Günay. Gəl görək, gəl görək. Xala deyir ki, hər şey əladır, hər şey. Hə? Yavaş-yavaş, xoşanam. Salam, salam. Mən birinci dəfə də buradayam, ona görə hələ bu səliqəni xoşladım, burada nə qəşəngdir. Özə qiymətlər də münasibdir burada. Amma ayıraq ki, axşam-axşam gəlmişik. Biz axşam bazarlığına çıxmışıq. Axşam bazarı. Adətən deyirlər ki, bazarlığa gedəndə axşam bazarına getkinən deyir. Axşam bazarlığı yaxşı olur. Biz hara gedirik, hara gedirik? Burada bir dənə yer var. Harada? Mənim şampunlarım buradadır. Hansılar? Bax, soruşursunuz, hansı şampundan istifadə edirsiniz? Birazdan biz canlıda səhifəmizdə yerləşdirəcəyik bu videonu və xüsusilə söyləmək istəyirəm ki, diqqətli olun. Bizim burada eləyəcəyimiz bir şey var. Kiminsə gözündən o yayınmasa, artık o qalib olacaq. Artıq ipucu verirsən. Bir dənə bunu deyə bilərim. Görəcək sizindir. Və pul məbləği söylədiniz olsun. Həmin o pul məbləğini görək kim qazanacaq. Bəli. Mən getdim. Hara getdin sən? Şampunlar burada. A, bu qəşəng sabun deyə, bundan götürək. Bundan evə götürək. Hə, hə, bu çox qəşəng. Bu, bilirsən, həm qiyməti çox münasibdir də. Yəni, bir dən bundan da götürürüm. Hansı ilə? Bu da bu. Bu da yaxşıdır, baba, bu da, bu da yaxşıdır. Neçəyədir bunlar? 1 manat 25 qəpik. Nə yaxşı? 1 manat 25 qəpik, yaxşıdır bunlar. Bundan götürürsən. Hələ qısərimizdə var, qoy bir dən balacasını götürəcəm. Deyə bundan bir dənəsini götürürəm. Deyə bundan götürəcəm. Yəni sənə. Rəngimə düşür. Hə, götür onları. Bəlkə paraşokundan da götürərik, hə? Qabiyandan götürəcəm. Qabiyandan götürə. Predo yaxşıdır bunlar. Diqqətli olun ha. Bax diqqətli olun. Burada nə baş verəcək? Yox. Bu videonu biz yerləşdirəndə siz görəcəksiniz ki, söhbət nədən gedir. Bundan götürəcəm. Mhm. Əladır bax. 1 manat 89 qəpik. Nə şübhə bilmək. Predoxun bu məhsulları. Xoşum gəldi, səliqə səhmanlı marketdir. Hər şey var. Əsas məsələ predoxun. Bunlardan istəyirsən? Paraşokundan istəyirsən? İstəyirəm, rəngli parçalar. Deyir, rəngli budur da. Rəngli budur da. Yox, yox, deyil. Hansı? Bir de kilogramdır bu. 3 kilogram. 3 kilogramı əladır qiymətə bax. Diqqətli olun, ha. Bax, bu proses indi də ola bilər, biləsiniz. Diqqətli olun, bax, mən hər dəqiqə Günayın götürdüyü şeyləri də göstərirəm, Günayı da göstərirəm. Birazdan bəlkə göstərmədi, çünki sualımız bəlkə elə bununla bağlı. Hə, yəni diqqətli olun, bax, diqqətli olun. Gəl, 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 gəl. Nə yazılar? Baxın, biraz oxuyaq da yazdıqlarını, üzünü çevir. Mən gözəl insanlar, gözəl, nə gözəl, açan kimi ən göşən sözləri oxudum. Gözəl insanlar, gözəl cütlük. Çox sağ olun. Allah qorusun. Aha. Hansı marketdir soruşurlar? Deyə bilərik. Ha, top market. Top marketdir, top market. Biz indi Yasamaldayıq da. Yasamaldayıq, yeni Yasamaldır. Hə, bura yeni Yasamal, top marketdir. Top market, top. Top. Top market, va belə yazılır.
Sonra. Buranın Instagram səhifəsi var? Bilmirəm. Instagram səhifəsi olsaydı qeyd edərdim. Instagram səhifəniz var, Top Market. Soruşursa. Hazırdır. Göstərə bilərsiniz bizə? Gəl bura gələn. Sən mən belə çıxa bilmirəm bunu. Hərsi. Hə, gəl bura. Biraz da səni çəkim. Ay, qardaş, qaldın əvimizin altında, çəkil dənə, balaca dadamıza bir əvim. Səhifəyə girə bilərsiniz. Başda ola girsin. Top Supermarket Az. Hə, budur, hə? Hə. Top, qoy mən onu qeyd edəyim. Soruşanlar, çünki hamı soruşur onu. Göstərirəm hal-hazırda. Top. Super. Super yazın. Oy. Bağışlayın. Super. Market. Nöqtə. Nöqtə yoxdur. Aa, yoxdur, nöqtə. Supermarket az. Azı. Zı. Aha. Qoyun da onu prikripit eləyim. Onu elə bilməyəcəksən. Niyə? Sən öz yazdığını elə bilməyəcəksən. Eləyirəm. Eləyə bilməzsən. Niyə? Başqasıdır. Elədim, gördün? Bacardım. Bacardım, bacardım. Bundan da məncə... Xanımlara göstərəcəm, hə, dayan. Yox, mən keşidə görə deyirəm, sən başa düşdün. Hə, başa düşdün. Hə. Xanımlarımız da var, bilirəm, canlı yayımızda. Baxın, həm qiymətləri çox sərfəlidir. Cürbəcür, yəni ölçüdə var, normal, night. Əslində gəl bura, gəl bura. Bu məhsulları da əldə eləyə bilərsiniz. Gəldim. Belə məhsullardır. Bu bizim əsr məkanımız buradır. Bəh, bəh, bəh. Sən də balaca uşaqlar kimi. Ayaqları da var. Şampunları var. Götürdü onunla uşaqlara bir dənə. Bebek şampuanı. Diqqətli olun, ha. Sual bizim səhv. Ham burdadır, hamı sualı gözləyir. Baxın. Bu şey deyil.
İndi açıldı. İndi açıldı, hə? Donmuşdu deyəsən. Məsələ, indi görürsünüz. Bizi bir dənə mən baxım, çünki yazırlar ki, sağır getdi, ona baxın. Görünürmü, görünmürmü, mənə söyləyin, çünki yazırsınız ki, donur. Ola bilər, internet burada zəif tutur, ona görə dona bilər. Görürsünüz indi hal-hazırda bizi, çünki say düşdü aşağı, mənə elə gər donur. Gediyorum, burada donur. Bəlkə sənin internetində problem var, ola bilər? Say azaldı. Neyle geldi onur ona göre. Görürsünüz bizi. Bulanıq görürük deyir, dolunur. Yəqin burada internet tutmur da. İndi görürsünüz günayı. İndi yaxşıdır deyir. Görünür, indi açıldı. İndi yaxşıdır.
Bak göster. Sor, burada sor. Bir daha gösteririm. Bakın. Dikkatli olun. O mənim də onu mənə ver, o mənim. Diqqətli olsunlar, deyil yox, qoy sayısınlar. Bu mənim evdə əlimdən elə tutur ki. Kassada. Diqqətli olsunlar. Hə? Hə? Gəl bura. Set gedir deyirlər, gedək orada eləyək. Məncə açılır. Çox sağ olun. Yazılar yeni yasamala xoş gəlmişsiniz. Təşəkkür edirik. Kassalarımızdan hansı boşdur? Marketi qeyd eləmişəm əslində. İndi eləyəcəyik. Gəldin. Gəldim. İndi diqqətli olsun. Bax, baxacaqlar. Hı-hı. Və hamısını göstərdin, sual nə olacaq? Hamısını göstərdin dəqiq. Olsun da, diqqətli olsunlar. Hamısını göstərdik sizə. İndi videonu yerləşdirəndə sualımızı verəcəyik. Sualımızı verəcəyik və siz o suala kim düzgün cavab verərsə, o da bizdən sizin istədiyiniz kimi pul məbləği qazanacaq. Çünki belə qərarı aldınız ki, həmişəki kimi də. 50 manat. 50 manat. Çünki hər gün bunu eləyirik biz demək olar ki. Hər gün qazanmaq şansınız var. Mən bir dənə çıxım marketi də göstərim sizə. Buradan çıxış deyil, buradan girişdir. Ona görə açılmır. Buradan çıxacaq. Və... Dediyim kimi, yeni yasamal top supermarket. Top supermarket. Bax, belə yazılır. Səhifəni də qeyd eləmişəm. Görə bilərsiniz, zaur doğrudadır. Top supermarket. Yeni yasamaldır. Bax, belə qarşısında bayraqlar da var. Bu insan haradır? O Günəş Petrolun yanından düşdün aşağı, gəldin, dümdüz gəlirsən, orada bir dənə heç ara dönmürsən. Günəş Petroldan dönəndən sonra düz qalxırsan, yasamala tərəf qalxanda svetofor var. Svetofordan dönürsən sola, bura yanında nələr vardı bunun? Albalı uşaq bağçası olmalıdır deyəsən. Hə, burada var nələrsə, bir. Hə, Albalı uşaq bağçası. Yəni yasamalda olanlar, bu market üstündə olanlar bir balkondan ələləsin görürsün. Burada yaşayanlar var. Gəlmişik sizə qonaq. Kim qonaq çağırır bu binadan bizi? Kim var, kim var? Çıxsınlar pəncərəyə, baxaq görək kim var. Kimsə görürsən, gözlərim qamaşdı. Baxın, topsun var ki. Salam, salam, axşamınız xeyir olsun. Çox sağ olun. De, bir nəfər çıxdı. Nə bilirsən, bəlkə İnstagramdaymış nə? Bizi izləyənlərdən İnstagramdan kimsə varsa çıxsın, baxaq balkona. Pəncərədən tərpənənləri görürəm, amma ki... O görə yenə çıxacaqlar bu saat. Top marketin üstündə kim qalır?
Deyə yuxarıdan bir əl elədi, getdi. Doğrudan? Ha. Aa, de, gördüm mən də, yuxarıda. Ha, bax burada, bu binanın üst üzərində, bəli. Üstündədir, burada binanın üstündədir. Bu Yasamaldadır, top market, top supermarketi. Yazır çıxıram pəncərədən. Sən alı, ehtiyatda olun, yıxılıb eləyərsən. Görək, kim var burada? Yəqin o balkonlar o tərəf olanlardır. Ay, sağ Pəncərəyə çıxırsa ehtiyatda olun. Biz girək içəri, soyuqdur. Gedək aldıqlarımızı götürək. Supermarketini göstərirsən, bax buradayıq. Top, supermarket. Bu... Çox hoşum gəldi, böyük marketdir. Burada da var. Həzaslanovda da var. Top supermarketlərində olan şeylər digər marketlərdən çox böyük qiymət fərqinə görə çox böyük. Aa, bonuslar da var özdə. Bax, top marketdə hər cümə 10 qat qazan. Hər 35 manata 350 bonus. Aa, hər 35 manatda 3 manat 50 qəpik geri qayıdır. Yəqin ki, belə bir şeydir. Nə gözəl. Xoşum gəldi. Və indi birazdan videonu yerləşdirəcəyik və sual da səslənəcək. Baxaq görək, kim qalib olacaq. Qoy, mən yaxınlaşım ki, açılsın. Bir dənə qarışmış. Ha, götürdüm. Bir dəfə Qozaba. Keçən qozda, Naxçıvan qozu deyək. İndi gələn arası bu qədər sındırsa, bizi yana işləyərlər olar. Zahar sonra deyəcək ki, qardaş, sən mənim marketimə getmə bir də. Burada şünyat yerdə var ya. Oradan. Hmm. Sonra gedəndə tutmayacaq da. Bura şeylə gəlmək lazımdır, Wi-Fi ilə. Görürsən? Hə? Yox, istəmirəm. Diqqətli tamaşaçılarımız. Diqqətli olun, ha. 100% bura Naxçıvana, Ordubada aid olan məsələlərdir. 100%. Burada... Yox, ondan bir kilo eləmək bilir, yarım kilo elə. Deməli, bax, bilərsiniz ki, bu da çox xeyirli bir şeydir, boranı dənəsi. Və... Biz də Davud onu sevirəm. Ümumiyyətlə, qara ciyərini təmizləmək istəyən insanlara məsləhət nə görərdim? Qara kişmiş, axşam. Tvaroq, kəsmik və üstə gəl bal. Qarışdırırsınız, səhər, axşam yeyirsiniz onu. Qara ciyəriniz olacaq gül kimi. Amma gərək hər şeydə hər dəfə eləyəsən də, bir gün eləyib, sonra ardını kəsməyəsən. Bir dəndaqda dermanı ol götürək də. Onu da alab eləyirsən. Hə. Hər şeyi çəkdi, nə aldıqsa çəkdi. Səniz yadında qaldı. Qaldı və mən bilirəm nə sual səslənəcək. Dedin də, dedin. Videonun axırındadır, qoy olsun da. 24 saat vaxtınız olacaq düzgün cavabı yazmağa, yəni canlı yayımı izləməyə vaxtınız olacaq ki, pul məbləği də sizin olsun. Ötən həftə 2 qalibimiz oldu, 2 canlı yayım elədik. Hər 2 canlı yayımda pul məbləğləri verdik və bugün də pul məbləği olacaq. Bəli. İşin yan tərəfinə geçsək, deyirsən tutmaz bir də. Tutmazsan. İstəyirsən gedək. Qızal başı bitirərik də, onsuz da bitirib yerləşdirərik. Hə. Şirniyyat tərəfə gedirik. Birdən tutmasa, bilin ki, sağollaşacaq, yerləşdirəcəyik. Sualı İnstagrama. Biz İnstagrama qoyanda verəcəyik, yaxşı. Sualı İnstagrama qoyanda verəcəyik. Videonun altına yazacaq. Mütləq, izləyirsiniz. Ya Allahi. Gedik. Məncə tutmayacaq orada. Harada bir şirniyyat? Gəl bura. Çox gedirik. Ne belə tutacaq? Tutur. Sən
Dur hələ ki. Azaldı. Ah. Hə, azaldı tamam. Onda tutur. Onda tutmur yəqin ki. Ha. Amma yox, niyə azalmadı ki? 3500 adı. Çox qəşəng marketdə, çox xoşum gəldi. Yəni demək olar ki, hər şey var burada. Doğrudan maraqlı yerdir. Gözəl marketdir. Seçim eləyir hələ Günay. Bu şeyləri xoşladım mən. Bunlar çox yaxşıdır. Parex-in məhsulları çox yaxşıdır. Vedrələri, vannaları, tornadosu. Bundan götürdük bir dənə. Bir də süpürgə. Bu bu tokla deyil də, hə? İsti su doldurursan bunun içinə, yoxsa adi su? Adi su doldurursan, bunu yoxlayarıq bir evdə görək nətər işləyir. 11 yoxlayacağıq evdə görək nətər işləyir. Siz bir dənə bizim canlı yayıma girin, görün sizdə nətər göstərir. Hə? Hə? Əməli başlı göstərmiş. Ora gedəndə amma orada tutmur. Zahar bəyə deyim, burada qəşək Wi-Fi düzətsin ki, hər tərəfdə tutsun da, çəkilişə zor. Mütləq. Bax, belə tərəvəzləri də var. Sizin təxmin elədiniz ki, söhbət nədən gedəcəkdir? Çox sağ olun. Ver meyvələr. Şams xeyr olsun. Necə sağ olun sizə. Mənim ən ürəyim gedən şey budur da, bu qara karalok. Biz ona pırnıq deyirdik uşaq vaxtı, bilmirəm siz nə deyirsiniz? Karalok. Sən gəl xirnik deyirdik, gəl pırnıq deyirdik, pırnıq deyirdik əsas. Karalok deyirdik, pırnıq deyirdik. Bu nədir? Bu nədir belə? Bu pomidordur. Bu pomidordursa bu nədir? Bunun yanında bunu niyə qoymusunuz? Buna bax, bu utanar, bu ayıb olar bundan. Bu yanında bunu qoymaq olar. Adam deyər ki, mən pomidoramsa bu nədir mənim yanımda dayanıbdır. O da başqadır pomidor. Bu da bilirəm, pomidordur. Amma ki, bunun yanında bunu durmağa ayıbdır da. Bunu gəlir bir addım o tərəfə qoyun ki, buna ayıb olmasın. Utanmasın. Utanmasın da, ən azı ki, mənim yanımda qoy, gör kimi. Bu ondan 100% bahadır, hə? Nə danışırsınız? 4 manat 19. Deməli, bu yekənlə pomidor 2 manat 95 qəpikdir. Bu boyda pomidor 4 manat 19 qəpik. Xeyir ola, çerimiş. Hansılar münasibdir qiymətləri? Bazara nisbətən nələriniz daha ucuzdur, məsələn? Məsələn, 21-22 manatdır, ərik qursu. Ərik qursu başqa yerdə 21-22 manatdır, amma sizdə 15 manat 99 qəpikdir. 13 manatdır məsələn, kişmiş sarı. Amma sarı kişmiş 13 manatdır, sizdə 9 manat 99 qəpik. Bu da bahadır hər yerdə. Bu neçə yadır? 27-28 manat. 27-28 manat. Bunu niyə götürmədin? Kəşir. Mən bilmirəm, götürdüm. Biraz bizə çəksinlər də, ona zəhmət olmasın. Nəyəcə? Salam, salam. Hə,
Həmişə alışverişdə. Əslində marketə getməyi çox sevirəm mən və top marketə gəldim, lap sevdim. Xoşun gəldi burdan? Sənin hər marketdən xoşun gəldi? Hə, mən hər marketdən xoşum gəldi. Səliqə səhman yerindədir. Nə istəsən, hamısının yeri ayrıdır da, fərqlidir. Bax, özdə yazılıb orada. Gigiyenik vasitələr. Hə, bax, ən xoşuma gələn bir sən nə oldu? Məsələn, bax, üstdə hamısında yazılıb. Məsələn, meyvə tərəvəz, gigiyenik vasitələr, təmizlik vasitələri. Yəni, burdan baxıb gedib araşdırmırsan da, məsələn, bakliyat. Bakliyat nədir uşaqlar? Şirniyyat niyə yazmamışsınız ki, bakliyat yazılır? Termin, termin elə gedir, hə? Supermarketdə termin o cürə gedir. Gedir. Bakliyat gedir. Hı-hı. Çox keçəngdir, yəni ayrı-ayrı. Bax, eləcə yazılır hamısına, quru yağlar, məsələn, sonra yazılır ki, sərinləşdirici içkilər. Yəni buradan marketə belə başını qaldırıb belə-belə baxan kimi artıq bilirsən ki, nə hardadır. Hansı səmtə getmək lazımdır? Hansı səmtə getmək lazımdır? Müəyyənləşdirirsən. Çox xoşum gəldi. Baxmayaraq ki, çoxdur. Məsələn, qastronom deyilirsə, deməli ora məhsullar, ağa, yemək məhsulları, ət, pendir, kolbasa falan, hər şey, təmizlik vasitələri. Və beləcə görürsüz, sərinləşdirici işçilər. Uşaqlar üçün uşaq qidaları ayrı yerdədir. Uşaq məhsulları ayrı yerdədir, çox gözəldir, mən çox bəyəndim. Süpürə, süpürə. Bura, deməli, təzə marketdir, top market. Bura, bunlar artıq böyük bir gəlişəcək, yəni hal-hazırda bir neçə market var, topun bir neçə yerdə marketi var. İndi bu da əlavə olundu. Xırdalanda da var idi, hə? Xırdalanda var, hə? Həzastanovda var, burada var, Yasamalda var, Sumqayıtda var. Sonra? Əcəmidə var. Xırdalanda açılacaqdır. Hələ ki, biri açılacaqdır, demək, dördü var. Biri də açılacaq Həzəslan orada. Gələn bazarımızda Əcəmiyə gedərik. Mənə Əcəmi də maraqlıdır. Əcəmi, mütləq. Xoşum gəldi. 5. 5-i var, 6-cısı açılacaqdır. Günay, gedək. Hə, gedək. Tuntis. Salam, salam, nə tərsiz? Salam, hər vaxtınız xeyir olsun. Bizim çəkimizə baxa bilərik? Yox, elə yoxdur. Şeyi bilmək istəyirəm. Canlı yayımdan, yox, çəkə qoxmasın. Kimli? Biz belə çəkəmiz. Canlı yayımdan görüb gəlir. Doğrudan. Maskanı çıxardıq, yaxşı-yaxşı bir şeydə. Maska ilə nə düşmək? Sonra elə bilevə gedir, deyək. Sabunları da qoydunuz da, onunla birlikdə hamısı tək-tək vuruldu. Hər şey tək-tək vuruldu da. Deməli, siz binada yaşayırsınız, mən də belə durmuşam, narahat olmayın. Siz binada yaşayırsınız. Bütün market bizə baxır ki, qucaqlaşıb dayanmışıq marketin ortasında. Can, Allah qorusun sizi, balalarınızı. Çox sağ olun, sevdiyinizə görə təşəkkür edirəm. Nə yaxşı ki, sizin kimi insanlar var. Can. Bir şəkil çəkdirin də. Bizi görmək istəmir, çox geçək xanım. Bir şəkil çəkdirin də. Mən sizi çəkmirəm, mən çəkmirəm. Yox, yox. Hə, onu mənə göstərin də, neçə? Yox, hə, buradan görürəm də. Deməli, dəqiq budur qədərdir də, hə? Vəsio. Nə ucuz? Doğrudan çox ucuzdur. Mənlə şəkil çəkmək istəyirəm, tontisim, gecəyirəm. Sən də zəhərəm ilə şəkil çəkdiksən. Maça Moskvadan gəldin sən. Hə? Hə? Moskovski desən sən, Azərbaycanca bilirsən. Hə? Moskva qəşəngdir, Bakı. Hə? Bakı? Maladə istəyirəm. Bir dənə şəkil çəkdirək. Tontisim, gəl. Ora bax. Ora bax, Maça, ora bax. Ay, sağ olun. Günay, ara getdin. Hanı Günay? Hələ bunu 5-ci günə alışveriş eləsəyik. Kampaniyamızla 17 materiallı bonus kartınızı paylaşdırdım. Aa, deməli bonus kartı da olur sizdə. Bax, deyin də onu bizə. Bonus kartınız olur. Bəli, bonus kartınız olur. Bonus kartından olanda. Hər 35 materiallı qəpik müştəriyə qədər. Deməli, bonus kartı var. Baxın, bonus kartı var. Hər 35 manatlıq alışveriş edənə
3 manat 50 qəpik bonus kartına gedir. Hər 35 manata, məsələn siz 100 manatlıq alış-veriş eləmişsiniz, artıq sizin demək olar ki 10 manatlıq bonus kartınızda olacaqdır. Mən manatlıq 35-35 115 manat. 105 manat. 105 manatlıq alış-veriş eləyənə 10 manat 50 qəpik. 10 manat 50 qəpik bonus olur. Sonra o bonus kartı ilə gəlib bazarlıq eləyə bilirlər. Həmin alış-veriş eləyə bilirlər. Həmin alış-veriş. Başqa marketlərdə belə deyil. Hər cümə alış. Amma hər cümə, hər cümə. Həftənin 5-ci günü. Allah. Həftənin 5-ci günü top marketdə təsəvvür edirəm. Hər 5-ci gün gəlirsiniz bura, hər 35 manat, onsuz da bu saat hər şey elədi ki, elə əlini atırsan 35 manat eləyib. 35 manatlıq bir şey alana, 3 manat 50 qəpik geri qaytarır. Həm bayaq mən oradan oxudum. Nə qəşəng. Bonus kartınızda müəyyən bir məbləği yoxdur da, istədiyiniz qədər. Bonus kartda sonra nə salırsınız? Digər marketlərdə nə qədər? Kartınızı göstərə bilərsiniz, bonus kartını. Deyəm, top marketdən bonus kartı. Əla, çox yaxşı təşkil edəyiblər, xoşum gəldi. Superdir, buna yığılacaq, hər 5-ci gün gəlib bazarlıq eləyəcəksiniz, bura yığılacaq pullarınız. Əladır, almaq üçün bonus kartınızı, müəyyən məbləqdə alış-veriş eləməyə ehtiyac yoxdur, həmən gəlib ala bilərlər. Yəni, həmən gəlib bonus kartını götürə bilirsiniz, heç bazarlıq eləməyə ehtiyac yoxdur, mənə bonus kartı verin, bu yalnız top marketlərdə keçərlidir. Və burdan aldığınız, hər cümə günü aldığınız, alış-veriş elədiyiniz zaman sizə 35 manata... Bu yeni Yasamaldakı top marketdə. Amma hamısına aiddir. Növbəti bazarlıqda o birisi top marketləri gedərik. İnşallah. İndi sualımız gələcək sizə. Hamısı mehriban, güləriz, gözəl xanımlar. Sualı nətər qoyarıq, onu özünüz fikirləşək. Sualı burada demək olmaz, sualı altından yazacaq. İndi yazacaq, çox sağ olun ki, bizə baxdınız. Bir saatdan çoxdur canlı yayınlar. Öpürük sizi. Sağ olun, izlədiyiniz üçün. Allah korusun, amınızı.